Ayaq masajorları doğrudan da işə yarayır mı? Bunu yoxlamaq üçün ucuzdan bahalıya qədər bütün modellərin hamısını test etdim. Əsas fayda verirmi? Dəqiq təyin etmək üçün saatlarla ayaq üstə qaldıqdan və pəncəli bir ayağa sahib olduğum üçün ayaqlarımda yorğunluğu hiss etdikdən sonra bu videonu çəkdim ki, masaj təsirini tam formada qavraya bilim. Beləliklə başlayaq. Ən birinci bu kiçik model ilə başladım. Kitabçasında 50 watt gücü olduğu göstərilirdi. Lakin mənim təcrübəmə görə digər modellərin nisbətən qeyd olunduğu kimi güclü sayılmazdır. Əlavə pult vasitəsilə idarə oluna bilər. İndi isə təsiri necədir? Gəlin ona baxaq. Ən birinci yaşayacağınız hiss qiymət fərqi olmadan bütün modellərdə eyni ilə sanki yumru uzun bir dəmirin ayağınızın altında fırlanması olacaqdır ki, bu da ilk başda qıdıqlanma hissi verəcəkdir. Lakin qısa bir müddətdən sonra buna alışırsınız. İki fərqli təsir modu vardır. Çəkisi yüngüldür. Çox rahat istənilən yerə daşımaq mümkündür. İndi isə ikinci model. Bu alətin birinci alətlə arasında bir miqdar qiymət fərqi vardır. Watt gücü digərindən az olsa da, istifadə vaxtı masaj fərqini çox rahat hiss edə bilirsiniz. Digər modelə nisbətən daha hamar bir masaj təcrübəsi yaşayırsınız. Üzərində olan düymələrlə idarə olunur. Bu modeldə əlavə vaxt qoymaq və sirkələmə funksiyaları vardır. Çəkisi digəri kimi yüngüldür. İndi isə həm ayaq altı, həm də baldır hissəsini masaj edən alətlərə keçid edək. Bu modelin digərlərindən ikinci əsas fərqi bu alətdə rejim sayının 2 yox 3 olmasıdır. İndi isə masaj təcrübəsi. Burada deyə bilərəm ki, alətlər arasında əsas fərq qiyməti artdıqca masaj təsiri və komfort fərqini rahatlıqla hiss oluna bilməsidir. Bu aləti istifadə etdiyiniz vaxt əsl masaj hissini yaşamağa başlayırsınız. Çünki həm ayaq altı masaj edilir, həm də baldırlar sıxılaraq rahatlanması təmin edilir. Çəkisi çox da ağır deyildir, lakin çox da yüngül deyildir. Bir digər oxşar modeli də yoxlamağa başlayan zaman İlk dediyim şey çox oxşardır, amma qiymət fərqi var. Görəsən niyə? Aləti əlimə götürdüyüm vaxt digər modelə nisbətən ağırlıq fərqini həmin an hiss etdim. Digərinə nisbətən çəkisi daha ağırdır və istifadə etməyə başladığım an masaj təsirinin digərindən fərqli olduğunu gördüm. Burada qavradığım ən əsas məsələ kənardan baxan zaman bu alətlər eyni funksiyadır deyə bilərik, amma iş istifadəyə gəldikdə masaj keyfiyyəti və komfort arasında fərqləri çox rahat hiss etmək olur. Eyni ilə əvvəlkinə nisbətən bu alətdə olduğu kimi funksiya eyni olsa da masaj təsirinin daha hamar olduğunu rahatlıqla deyə bilərəm. Bundan sonra qiyməti yüksək olan modellərə keçid edirik. Artıq bu hissədən sonra tək dəyişən masaj təsiri, material və komfort olmasıdır. Alətin qiyməti qalxdıqca daha fərqli, daha premium masaj təcrübəsi yaşamağa başlayırsınız. İndi gördüyünüz modeli digərindən ayıran əsas fərqlərinin çəkisinin ağır olması və material keyfiyyətinin yüksək səviyyədə olmasıdır deyə bilərəm. Bu alətdə olan masaj təcrübəsi əvvəldə qeyd etdiyim kimi funksiya cəhətdən eyni, amma masaj təsiri cəhətdən çox fərqli bir təcrübədir. Və son olaraq istifadə etdiyim ən bahalı və ən ağır model. Çox rahatlıqla deyə bilərəm, ən yaxşı masaj təcrübəsini bu alətdə yaşadım. Ayaqlarımı çox amma çox yaxşı və narahat etməyən formada sıxaraq masaj etdi. Masaj təcrübəsinin digərlərinə nisbətən çox daha üst səviyyə olduğunu rahatlıqla deyə bilərəm. Son olaraq qısa icmal. Bütün modelləri 5 dəqiqə olmaqla hardasa 30 dəqiqə istifadə etdim. Günün sonunda ayaqlarımda olan ağrı və yorğunluq azaldı mı? Tam səmimiyyətimlə deyə bilərəm. Azalmaqdan çox, demək olar tamamilə bitdi. 30 dəqiqə aralıqlı vaxtla istifadə etsəm də tam effekt aldığımı deyə bilərəm. Əgər sizin də ayaq ağrısı və yorğunluq şikayətiniz varsa, bir masaj aləti istifadə etməyi nəzərdən keçirə bilərsiniz. Məhsulların qiymətini öyrənmək üçün əvvəlcə videonu bəyənib Fitixsas saytına daxil ola, rəy bildirə, əlaqə nömrəmizə zəng edə və yaxud WhatsApp nömrəmizə yaza bilərsiniz. Gününüz xoş və ağrısız keçsin.